Səhiyyə Nazirliyinə Respublika Narkoloji Mərkəzinə direktor təyin edilib. Ünikalın əldə etdiyi məlumata görə bununla bağlı Səhiyyə Naziri Teymur Musayev əmr imzalayıb. Əmrə əsasən Fəzail Sadıqov Respublika Narkoloji Mərkəzinin direktoru vəzifəsinə təyin olunub. O, bu təyinata dək Bakı şəhər narkoloji dispanserində çalışıb. Xatırladaq ki, Respublika Narkoloji Mərkəzinin sabiq direktoru İlşan Mustafayev 2024-cü ilin mart ayında barəsindəki korrupsiya faktlarına görə həbs olunub.